Hikmənin şərhləri şərh silsiləsinə davam edirik. Allahın izni ilə kim əgər istəsə əvvəlki dərslərə baxsın. Yəni kanallarda var. Baxa bilər inşallah. Hətta yəni silsiləvi fayda olsun onun üçün. Və bu iman həqiqətən də yəni hamıya vacib olan elmlərdən biridir ki, hamı onu öyrənməlidir. Yəni hamı bilməlidir ki, Əhlüsünnə vəl-Cəmaənin etiqadı nədir iman məsələsində. Və necə ki keçən dərsdən təkrar olaraq deyək ki, iman Əhlüsünnə vəl-Cəmaəyə görə söz və əməldir. Necə ki Buxari rahimehullah deyir ki, icma nəql edir. Yəni deyir ki, mindən çox alimlə görüşdüm, başqa ölkələrin alimləri ilə, müxtəlif ölkələrin alimləri ilə. Hamısı deyir ki, iman söz və əməldir. Söz, yəni nədir? Dilin sözü və qəlbin sözü. Dilin sözü deməkdir. Yəni şəhadət gəlməsini deməkdir. Qəlbin sözü isə təsdiqdir. Təsdiq eləmək. Və həmçinin əməldir. Yəni əməlül qəlb və cəvarih. Qəlbin əməli və cəvarihlərin, yəni bədən üzvlərinin əməlidir iman. Yəni bunu hamı bilməlidir. Dəlili nədir bunun? Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, əl-imanu bid'un və səb'un şöbətən. İman 70 və bir neçə şöbədir. Başqa rivayətdə gəlir ki, 60 və bir neçə şöbədir. Və sonra deyir ki, əlahə qavlu la ilahə illallah, ən üstünü la ilahə illallah sözüdür. Və ədnəhə imatətul əzə anit tariq. Ki, ən aşağısı da insanlara əziyyət verən bir şeyi kənarlaşdırmaqdır yoldan. Və sonra deyir ki, əl-həyəu şöbətun minəl imən. Yəni, həya imandan bir şöbədir. Yəni, bu da yəni, hədisdə imanın tərifinə işarə var. Yəni, deyir ki, ən yuxarısı. Deməli, imanın yuxarısı var. Və sonra deyir ki, ən aşağısı. Deməli, iman artır və azalır. Və sonra deyir ki, ən yuxarısı qovuldur. La ilahə illallah. Dillə demək. Və sonra deyir ki, ən aşağısı insanlara əziyyət verən şeyi kənarlaşdırmaq. Bu da əməldir. Deməli, iman həm sözlü, həm də əməldir. Və sonra deyir ki, qəlbə işarə. Əl-həyəu şöbətun minəl iman. Həya da imandan bir şöbədir. Yəni, qəlb əməlidir həya. Ona görə hər kəsə vacibdir ki, bunu bilsin. Vacibdir ki, bilsin ki, iman Əhlüsünnə vəl-Cəmaəyə görə nədir? Çünki iman məsələsində azan firqələr çoxdur. Misal üçün, Mutezillər, Xavaricilər bir tərəfdədir. Yəni, Murciyalar yəni bir tərəfdədirlər. Və ona görə insan gərək imanı düzgün şəkildə başa düşsün. Və dedik ki, bu iman Allah Azze ve Celle Quran-ı Kerim'de imanı nimet olarak getirir. Ve deyir ki, وَكَذَٰلِكَ اَوْحَيْنَا اِلَيْكَ رُوحًا مِنْ اَمْرِنَا Yəni, sənə deyir, öz tərəfimizdən bir ruh bəxş elədik. Fikir verin, Allah Teala kitabına ruh deyir. Nəyə görə ruh deyir? Çünki bu, Allahın kitabı həyat vericidir. Əsl həyat da, yəni, insanların qəlblərinin həyatıdır. Bədənlərin həyatı yox. Necə ki, İbn Qayyim Rəhiməllah deyir ki, insanın vaxtı zayi etməsi, vaxtını zayi etməsi bir ölməsindən daha pisdir. Yəni oturursan, vaxt keçirirsən, futbola baxsan, kinoya baxsan, Allah qorusun, yəni belə şeylərə. Bu şeylərlə vaxt keçirmək ölümdən də pisdir deyir. Nəyə görə? Çünki sən bu vaxtı zayi eləyəndə axirətdən ayrılırsan. Amma sən vaxtı zayi eləyəndə, öləndə dünyadan ayrılırsan. Vaxtı zayi eləyəndə axirətdən ayrılırsan. Hansı pisdir? Ahirətdən ayrılmaq üçün dünyadan. Ahirətdən ayrılmaq daha pisdir. Ona görə yəni Allah Azze ve Celle vaxtı and içir ki, biz vaxtı qoruyaq. Və həmçinin Allah Teala deyir ki, mə kuntə tədri məl kitəb və ləl iman. Yəni, sən bilmirdin heç kitab nədir, iman nədir. Yəni, imanı Allah Teala Quran-ı Kerimə bağlayıcı olaraq gətirir. Yəni, iman mühüm şeydir ki, sən bunu öyrənəsən. Və həmçinin Allah Teala deyir ki, və mən yəkfur bil imani, fəqat həbita əməluhu. Əgər kim imana küfr edərsə, imana kim küfr edərsə, onun əməli puç olar, batil olar. Ona görə, yəni imanın cüzlərindən bir cüzə. Yəni kim küfr eləyərsə, imanı puç olar, batil olar onun. Necə ki, İbn Abbasdan əsərdə gətirmişdi bu barədə. İbn Abbas radiyallahu anhümə deyir ki, kim qədəri inkar edərsə, o heç mömin deyil, müsəlman deyil. Düzdür, biz demirik ki, o kafirdir, yəni ona hökm vermirik. Sadəcə olaraq, yəni bu küfürdür, bu əməl küfürdür. Bizdə Əhlüsünnə vəl Cəmaə adı qayda var ki, hər küfür edən kafir olur. Çünki hətta ona hüccət qaldırılmamış, şərtlər tamamlanıb, maneələr aradan qalxmamış. Və necə ki, imanın bir cüzünü və yaxud da imanın cüzlərindən bir cüzünü inkar etmək, imanın hamısını inkar etmək kimişdir. Misal üçün Allah Azze ve Celle deyir ki, kəzdəbət qovmu Nuhinul Musəlin. Fikir verin, diqqətli olun faydaya.
Deyir ki, Nuhun qövmü bütün Musəlləri yalan saydı. Bütün Peyğəmbərləri yalan saydı. Halbuki Nuhun qövmü bir dənə Musəl görür, Rasul görür. Bir dənə Nuhu görür. Amma deyir, hamısını inkar elədi. Nəyə görə? Bir Nuh'a küfür eləmək, Nuh Aleyhisselamı qəbul etmək, bütün Peyğəmbərləri qəbul etməmək kimidir. Yəni, Allah Taalanın göndərdiyi bir şeyi qəbul etməmək, hamısını qəbul etməmək kimi şeydir. Ona görə insan ehtiyatlı olmalıdır. Ki, bəlkə düşəm, ona görə öyrənmək lazım. Və bu iki mövzu Allaha iman mövzusudur. Yəni, biz bilirik ki, yəni, imanın usulu 6-dır. Necə ki, Cibril ədisinə gəlib ki, soruşanda ki, Ya Muhammed, axbirni anil iman. Ey Muhammed, mənə iman haqqında xəbər ver. Və alimlər deyir ki, bu arada, deyir ki, Cibril əleyhissalam cavabı bilib soruşmurdu. Və diqqətli olun. Deyir ki, cavabı bilib soruşmurdu. Öyrənmək üçün soruşurdu. Və həmçinin deyir ki, öyrətmək üçün soruşurdu. Yəni, özü faydalandı, həm də dedi ki, bunlar da faydalansın. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem onun haqqında deyir ki, ətəkum yəllimukum əmrə dinəkum. Deyir ki, gəlmişdi ki, sizə dininizi öyrətsin. Yəni, soruşur ki, ey Omar, bilirsən mi, kim idi gələn? Deyir ki, Allah Rasulu daha yaxşı bilir. Deyir ki, Cibril idi, gəlmişdi ki, sizə dininizi öyrətsin. Ona görə alimlər buradan fayda yəni, çıxarıblar. Deyirlər ki, əgər sən bir məsələni hətta bilsən belə, onu istəyirsən ki, ətrafdakılar faydalansın, o sualı ver. O dəstə olan elm əhlinə, kim varsa ona sualı ver, qoy ətrafdakılar da faydalansın. Və ən birincisi deyir ki, əl-iman, yəni, iman Allaha iman, mələklərinə iman, kitablarına iman, peyğəmbərlərə iman, qəza qədərə iman və axirət gününə iman. Birincisi, axirət gününə iman. Və həmçə Allah təala Quran-ı Kərim deyir, وَلَيْسَ الْبِرُّ أَنْ تُوَلُّوا وُجُوهَكُمْ قِبَلَ الْمَشْرِقِ وَالْمَغْرِبِ وَلَكِنَّ الْبِرَّ مَنْ آمَنَ بِاللَّهِ وَالْيَوْمِ الْآخِرِ وَالْمَلَائِكَةِ وَالْكِتَابِ وَالنَّبِيِّينَ Yəni, Allah təala ki, yəni yaxşılıq heç də üzünü məşriqə və məğribə tərəf tutmaqla deyil. Məşriq, məğrib, yəni namaz qılmaqla deyil. Yəni. Yaxşılıq Allaha və axirət gününə iman gətirməkdir və sonra mələklərə, kitablara və peyğəmbərlərə. Yəni, fikir verirsən, tək namazla deyil. Gərək sən imanı öyrənəsən, gərək elm tələb eləyəsən, müəyyən elmdən bir payın olsun. Əgər elmdən bir payın yoxdursa, Allah qorusun, yəni insan azmışlardan ola bilər. Nəyə görə nəsranilər qınandı? Çünki onlar azmışlar idi, elm yox idi onlarda. Nəyə görə yahudilər qınandı? Çünki onlar bilirdilər, əməl etmirdilər. Ona görə müsəlman iki şeyi cəm eləməlidir. Elmlə faydalı əməl, faydalı elmlə salih əməl. Və bizim dinimiz ümumən iki şeydir. Faydalı elm və salih əməl. Faydalı elm Allah təala deyir ki, "Huvəlləzi ərsələ rəsuləhu bil hudə və dinil haqq liyuzhirəhu aləd-din kulli." O Allah ki, peyğəmbərini hidayətlə və haqq dinlə göndərdi. İki şeylə. Dinimiz iki şeydir. Rahat da dini yusun. Din rahatdır. Olan yüşəddə dini əhədun illa qaləbə. Dində elə bir kəs yoxdur ki, dində şiddətə varsın, din ona qalib gəlməsin. Din rahatdır. Elm öyrənmək və salih əməl eləmək. Və kim elm öyrənərsə, salih əməl ona asanlaşar. Və görürsən ki, elmsizlik səbəbi ilə bəzi insanlar vəsvəsələrə düşüb, problemlərə düşüb. Adi şeylərə görə. Misal üçün, o misal da deyim sonra, qısaca olaraq Allaha iman mövzusuna keçərik. Və misal üçün, bax, Şafi məzhəbində olanlar təkbiratul ihramda vəsvəsədədirlər. Nəyə görə? Çünki Şafi məzhəbinin alimləri deyirlər ki, mütləq təkbir, niyyət təkbiratul ihramdan bir az qabaq olmalıdır. Bir az qabaq. Və həmçinin dəstəmaz almamışdan, bismilləhdən bir az qabaq niyyət olmalıdır ki, sən dəstəmaz alırsan. Yoxsa dəstəmaz qəbul deyil. Yoxsa namazın qəbul deyil. Və ona görə alimlər deyirlər ki, ən çox vəsvəsədə olan insanlar namazda şafilərdir. Bu, alimlərin qınağı deyil, yəni, şafi alimlərin. Sadəcə olaraq bu, yəni, Allah Rasulü sallallahu aleyhi ve sellem sünnəsinə düzgün tabi olmamağın qınağıdır. Necə ki, Şeyx Məşhur Hafizahullah Axtaul Musallin kitabında yəni, bu məsələni gətirir və deyir ki, kim ki, əgər deyərsə ki, İmam Şafi rahimallah bunu deyib, yəni, təkbiratul ihramdan qabaq sən niyyət eləməsən, bir onu düzgün başa düşmür və izah eləyir. Və izah eləyir rahimallah. İmanın ən birinci hissəsi Allaha imandır. Allaha iman dörd şeyi əhatə edir. Bu, hamı bunu əzbər bilməlidir. Hamı, hər bir müsəlman. Allaha iman dörd şeydir. Bir, Allahın varlığına iman. Allahın var. Çünki əslində əvvəllər bu qeydi yox idi. Sonradan alimlər bu qeydi qoymağa başladı. Nəyə görə? Çünki mülhidlər çoxaldı. Ateistlər artdı. Əvvəllər yox idi. Çox nadir idi.
Firon kimi, yani belirleri. Çünkü neye göre bu fitrete koyulan bir şeydi. Yani kim onu inkar ederse fitrette olanı inkar eder. Ve cehadu biha ve isteyqanatha enfusuhum zulmen ve uluvva. Onlar yani Firavun kalbinde yakin olarak Allah'ı inkar ediyor. Bugünkü günde ateistler özleri özlerine aleyhine nedir? Delildiler. Her defa Allah'la danışırlar. Sen varsansa bəs niye belə edirsən? Sen varsansa Allah'la danışır. Öz əməli özünün əleyhinə hüccətdir. Özü Allah'a danışdırır, Allah'la danışır. Ama sonra deyir ki Allah yoxdur. Aynen Allah. Ona göre Allah'ın Allah'a iman 4 şey ahat edir. Birinci Allah'ın mövcudu. Mövcudluğuna iman. Yani ve ikinci Allah'ın rububiyyətinə iman. Üçüncü Allah'ın uluhiyyətinə iman. Dördüncü Allah'ın isim ve sifətlərinə iman. Ve Allah'ın rububiyyətinə iman özü de 4 şeyin. Allah'ın mövcudluğuna iman özü 4 şeyle bilinir. Allah'ın mövcudluğuna iman 4 şeyle. Yani biri sana desin ki necə mən sübut eləyə bilərsən ki Allah var. Necə sübut eləyə bilərsən? Desin ki 4 şeyle. Deməli el-fitratu vel-aqlu vel-hissu vel-şara. 4 tane şey. Fitrət, ağıl, his, şəriət. Fitrət, ağıl, his, şəriət. Fitrət nədir? Hər kəsin fitrətində var. Necə ki bu biraz qabaq bunu qeyd elədik ki, hətta yəni Firavun belə yəni yəqin olaraq bilirdi ki, için yəni qəlbindəki aləmlərin Rəbbi Allahdır. Amma o cəhədu bihə. İnkar edirdi onu. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kullu mauludin yuladu alal fitra. Deyir ki, hər bir doğulan uşaq fitrət üzrə doğulur. Yəni İslam fitrəti, müsəlman olaraq doğulur. Fə əbəvahu yuhavvidanihə və yunassiranihə və yumaccisanihə. Deyir ki, ata anası onu ya yahudiləşdirir, ya xristiyanlaşdırır, ya da məcusiləşdirir. Amma demədi, müsəlmanlaşdırır. Çünki əsl nədir? Müsəlman olaraq doğulur. Deməli, hər kəsin fitrətində Allah nəyi var? Yəni, Allahın yaradığı. Ona görə atalı nə deyir? Deyir ki, Allah Adəmi yaratdı, onun belindən zürriyyətə çıxartdı, səpələdi. Və dedi ki, mən sizin Rəbbiniz deyiləmmi? Onlar dedilər ki, bəli, sən bizim Rəbbimizsən. Bu yadında da əxsən. Ha? Dönətlər olub ki, yəni. Kim deyər? Deyə bilərsən. Yəni, bu fitrətdir. Yəni, Allah Taala bizim fitrətimizə qoy bunu. Bu fitrətdir. Yəni, Allah Taala bizim fitrətimizə həmin o Rəbbin olmağını qoy. Ona görə, bax, hətta əşarilər belə Allahın göydə olmasını inkar edirlər. Hətta əşari şeyxlərindən biri başlayır, Allah göydə deyil, Allah hər yerdədir və s. və s. belə dəlillər gətirir. Və sonra axırda dua eləyəndə belə, ya Allah sən bizim köməyimiz ol. Özü göyə tərəf yəni. Yəni, fitrəti onun əleyhinədir. Yəni, fitrət insanın əleyhinədir, onun əleyhinədir. Özü əqidəsi batildir. Fitrətindən çıxıb. Ona görə insanın fitrəti salamat olur. Sadəcə sonradan inhiraf, haqq yoldan azmaq, ilhəd, yəni yönəlmək, başqa şeylərə meyil eləmək gəlir və insan batilə meyil edir, fitrəti çönür insan, fitrəti dəyişir. Ona görə hər kəsin fitrəti dəlildir ki, Allah Azəbə Cəllə mövcuddur. Və ikinci, şəriət. Və hamı bilir ki, yer üzərində şəriətlər var. Və fikir verin, hətta ən böyük dəlillərdən biri də Allah Taalanın peyğəmbərlərə qəbul qoymasıdır. Fikir ver, milyonlarla, hətta milyardlarla insan İsa aleyhissalamı, Musa aleyhissalamı, İbrahim aleyhissalamı bütün peyğəmbərləri ispat edirlər. Bu boş-boşuna deyir ki, insanlar, yəni hətta cəm olmayıblar bir yerə olur. Yəni biri Afrika cəmaatıdır, biri Asiya cəmaatıdır, biri Cənubi Amerika cəmaatıdır. Amma ispat edirlər ki, İbrahim aleyhissalam var. İsa aleyhissalam var və yaxud da Allah Taala qəbul qoyub bunu. Bu boş-boşuna deyil. Nəyə görə zərdüşdük? Azərbaycanın cənubunda bir oda ibadət eləyən bir din kimi yaranıb, amma heç bir qəbul qoyulmuyub ona. Yəni, heç kim ona inanmıyor. Hamısı xurafat bir onu. Nəyə görə? Çünki xurafatdır. Ona görə Allah Taala qəbul qoymuyub ona. Amma o peyğəmbərlərə Allah Taala qəbul qoyub. Yəni, bu da Allah Taalanın şəriətinin sübutudur. Həmçinin Musa peyğəmbər, həmçinin İsa peyğəmbər, həmçinin Muhammed sallallahu aleyhi ve sellem. Baxın, Muhammed sallallahu aleyhi ve sellem Allah Taala elə bir saniyə yoxdur ki, yüzlərlə adı zikr olunmasın yer üzərində. Yəni, kuruqlu sutka, belə deyək də. Sutkanın hər anı yüzlərlə, minlərlə Muhammed sallallahu aleyhi ve sellemin adı zikr olunur. Təsəvvür edin, nə qədər belə məclislər var və nə qədər oturub bir yerdə çay içən qardaşlar var, Peyğəmbər sallallahu aleyhi ve sellem deyirlər. Və onlar bir yana, hətta yer üzərində hamı yatmış olsa belə, təsəvvür edin ki, azanlar var. Bilirik ki, məsciddə müəzzinlər var, təyin olunub. Və elə bir yeri yoxdur ki, orada müsəlmanlar olmasın.
Her yerde Allah Resulü sallallahu aleyhi ve sellem'in adı zikrolunur. Ona göre Allah Teala diyor ki ve rafa'na leke zikra. Ey Muhammed, senin zikri ve adını ucaldacağız. Bak, bu da subutu. Allah Teala ucaldı. Ve hatta kafirler, hatta Amerika'da, yani kafirler en büyük, yani o dahilerin adı yazılan yerde en birinci Muhammed sallallahu aleyhi ve sellem'in adını yazdılar. Böyle. Hatta Allah Teala yere yazılmaktan koruyup Muhammed sallallahu aleyhi ve sellem adını. Baxırsan ki, bəzi yerlər var, dahilərin adı hamısı yerdədir, Muhammed sallallahu aleyhi ve sellem adını yuxarı yazıblar. Bunu qeyri-müsəlmanlar edib, yəni müsəlmanlar eləmir. Deyəsən ki, öz peyğəmbərlərini belə təzim edirlər başqalarına alçaldılar. Yox, qeyri-müsəlmanların ölkələrindədir bu. Bu da, yəni bu nədir, şəriətdir ki, Allah Teala, yəni bu şəriətlə yəni göstərir ki, yəni Allah Teala öz mövcudluğunu insanlara sübut edir. Və həmçinin baxın, əgər Allah bizi yaradıbsa, bizi heç vaxt boş-boşuna buraxmaz. Mütləqdir ki, bizə şəriət göndərsin, bizə halal haramı izah eləsin. Mütləqdir bu. Mütləqdir ki, Allah Teala bizə şəriət göndərsin, bizə halal haramı izah eləsin. Və ikincisi şəriət idi. Çünki əgər kim deyərsə ki, yəni şəriətsiz Allah Teala insanları yaradıb, sanki bu Allah Teala'ya böhtan atmış kimi bir şeydir. Mütləqdir ki Allah da ona görə bəziləri deyistirlər özlərinə. Yəni Allah'a isbat edirlər, şəriətdə isbat edilmirlər. Bunlar əslində Allah Taala'ya dolası yolla tən eləyən, söyən insanlardır. Sanki bunlar deyirlər ki, bir evin başçısına, deyirlər ki, sən atasan, amma ailənlə heç maraqlanmırsan. Valillahil məsəlül ələ. Allah üçün daha uca misallar çəkilir. Yəni Allah Taala daha avlədir ki, aləmləri nə edir? Tərbiyə edir. Ona görə Rabbul ələmin aləmləri tərbiyə edir. Və üçüncüsü, deməli, fitrət, şəriət, ağıl. Ağıl qısaca olaraq deyək ki, elə bir məxluq yoxdur ki, öz-özünə yaransın. Kullu muhdəsin, ləbuddə ən yakuna min muhdisin. Yəni, elə bir yeni olan bir şey yoxdur ki, onu yeniləyən bir şey olmasın. Əgər kiməsə desən ki, mən bura gəlirdim, misal üçün yol dağılmışdı, çay axırdı, birdən-birə bu körpə əmələ gəldi. Üstündən keçib gəldim, deyirlər, sən ağılsızsan. İndi gör, bu boyda aləmlərin birdən-birə yaranmasının insan nədir? Gör, nə qədər ağılsızdır yəni, qısaca olaraq. Və ona görə alimlər, ateistlərin o bu şübhəsinə ki, yəni bir nöqtədən partlayış olub, və diqqətli olun qardaşlar, diqqətli olun, yəni bir nöqtədən partlayış olub, sonra dağlar yarandı, okeanlar ayrıldı, o birisi belə getdi, bu birisi elə gəldi. Deyirlər ki, sizin bu söhbətiniz, yatan vaxtı, gecə vaxtı uşaqlardan başqa heç kimə danışma olmaz. Ancaq onlar sizə qulaq asar. Başqa heç bir ağıl sahibi sizi ispat eləməz. Ancaq axşam uşaqları yatdırmaq istəyirsənsə, nağıl istəyirlər uşaqlar. Lə ata bizə nağıl danış, ana bizə, nənə bizə nağıl danış. Və həmin nağıldır ki, get onlara danış, bəlkə onlar qəbul edədilər yəni nağıl. Subhanallah. Bir nöqtədən biz bilirik ki, partlayıb, partlayış onu dağılır hər şey, birləşmir. Onlar da ki, birləşir. Gör, nə qədər bunlar ağılsız qövmdürlər. Və sonra axırıncı his. His də ki, yəni iki növdür. Birincisi dua. Biz bilirik ki, Allah Taala bizim dualarımızı qəbul edir. Və bir qardaş var bu yaxınlarda, deyir ki, təzə yəni iman gətirən qardaşlardan da bir il, yəni il yarım olar. Yəni iman gətirən elə ki, namaza başlayan, belə imanı artan qardaşlardandır. Deyir ki, bir gün təzə namaza başlamışdım. Yəni 200 manat pula ehtiyacım var idi. Dedi, axşam, yəni tapa bilmirdim heç hardan. Deyir ki, axşam dua elədim, yatdım, deyim, Allahım, ya sən yetir mənə səhər bunu. Bunu verim də, söz vermişəm falan ki sən. Deyir, səhər oyandım, gördüm, deyir, bu tombanın üstündə 200 manat. Ha. Dedim, elə bildim yuxudayam, deyir, yəni, elə bildim yuxudayam. Durdum, gördüm, həqiqətən də 200 manatdır, mən də ayağam. Ha, dedim, subhanallah, bu nədir görəsən? Getdim anamdan soruşdum, dedim ki, ayana, bu nə 200 manatdır o qoyubsuz? Deyir, oğul nəsə qəlbimdən keçdi, deyir, oraya 200 manat verim sənə, xərcləyəsən, bəlkə nəsə ehtiyacın olar. Subhanallah lazım. Yəni, belə şeylər yüzlərlə baş verir. Özünüz bilirsiniz. Xəstəsi sağalan, ölüm ayağından qayıdan, Allah Taala yəni dualarını qəbul edən. Ona görə, əgər problemin varsa, وَفِي السَّمَاءِ رِزْقُكُمْ وَمَا تُوعَدُونَ Ruzi problemi varsa göydədir. Nəsə bir ilac, xəstən varsa göydədir ilacı. Gecənin üçdə birindədir. Qayıt Rəbbinə. Vallahi, bütün işlərin idarəçisi Allahdır. Hər şey, heç vaxt səni və səni səndən çox istəyən Rəbbin var. Təsəvvürlə, sən asiliyə düşürsən, özünü çox istəməyib düşürsən. Çünki özünü çox istəsən, asiliyə düşməzsən. Amma Allah da səni qısqanır. İnnəllaha yağar, vəl-müminə yağar, və qeyrətullah yəni yətiyəl-müminə bimə harramahullahu aleyh.
Deyir ki, Allah Teala qıskanır, mümin də qıskanır. Allah Teala'nın deyir, mümini qıskanması Allah'ın ona haram etdiyi şeyleri getirmesidir. Yani Allah'ın haram etdiyi şeyleri əməl etməsidir. Deyir ki, mən bu quluma bu qədər nimətlər vermişəm. Ama bu gibi yine asiliyyə çıxır. Ha, mənə qarşı çıxır. Ama mən buna bu qədər nimətlər vermişəm. Yəni gör Allah Teala ancaq qıskanır bizi. Bu da hissdir. Bu hiss də bir-birincisi nədir? Duaların qəbul olması. Necə ki, hədislərdə də gəlib, Arabi gəlir və deyir ki, ya Rasulullah, tarlalarımız quruyub gedib, hər şey məhv olub gedir. Bizə dua elə ki, yağış yağsın. Əlini açıb dua eləyən kimi buludlardır, sahabələr gəlirdir. Çox keçmir, o qədər yağış yağır ki, bir həftə dayanmadan Arabi gəlib təzən yalvar ki, ya Rasulullah, baxdıb gedirik yağışdan. Bir dənə dua elə dayansın. Allah Rasulü dua eləyən kimi yağış dayanır. Və sahabələr ona görə yəni vəhiyə şahid idilər. Ayətlərə şahid idilər. Bunlara deyirlər Ayətül Ənbiya. Yəni peyğəmbərlərin ayətləri. Biz də hansı ki onu möcüzə kimi bilirik biz. Əslində möcüzə sözündən yəni o qədər yaxşı söz deyil, amma daha yaxşı olar ki ayət deyək onu. Yəni peyğəmbərlərin əlamətləri, ayətləri. Çünki möcüzə aciz qoyan deməkdir. O da çox vaxtı sehrbazlarda olur ona görə. Və həmçinin yəni ikinci növ peyğəmbərlərin yəni ayətləridir ki, birincidir ki, duanın qəbul olmasıdır və peyğəmbərlərin ayətləri ki, Musa əleyhissalamın dənizə vurması, İsa əleyhissalamın ölüləri diriltməsi, möcüzələri, onların yəni ölümcül xəstələri müalicə eləməsi, hansı ki onun vaxtında tibb geniş yayılmışdı, güclü idi, halbuki eləyə bilmirdilər. Eləmədiklərini eləyirdi. Həmçinin Muhammed sallallahu əleyhi və səlləmin ayı iki yerə bölməsi, vaxt dedilər ki, sən də peyğəmbərsənsə bir dəlil göstər, bir sübut göstər. Peyğəmbər sallallahu əleyhi və səlləm barmağı ilə işarə edib ayı iki yerə bölür. Allah Taala ayı nazil edir. Yəni deyir ki, iqtarabatus saatu və şaqqal qamar. Ki qiyamət saatı yaxınlaşdı və ay iki yerə bölündü. Ay iki yerə bölündü. Lakin onlar gördülər, ihrad elədilər. İhrad üz döndərdilər. Və həmçinin Musa peyğəmbərin möcüzəsi və burada bu ilə də tamamlayaq bitirək inşallah. Və fikir verin, Musa əleyhissalam yəni Firona dedilər ki, ayanları Araf surəsindəcə gəlir. Dedilər ki, ey Musa, ey Firon, nəyə görə bu Musanı və onun qövmünü öldürmürsən? Öldür canımız qıtarsın onlardan. Deyir ki, onlar deyir səni və yəzərəkə və əlihətək. Və səni və sənin ibadətini tərk edib. Ona görə əlihə ilahlar mənasındadır. Və onun söz mənalarından, ilah sözünün mənalarından biri nədir? İbadət mənası. Çünki Fironun ilahları yox idi. Fironun ibadəti var idi. Çünki özünə ilah deyirdi. Amma ata deyir ki, və yəzərəkə və əlihətək. Səni və ilahlarını tərk eləsin. Ona görə şair deyir ki, lillahi darul ghaniyatul muddahi səbbəhnə və istərcə'nə min təəlluhi. Yəni deyir ki, biz deyir, yəni qadınları tərif edirdik, subhanallah deyərdik, həmçinin inna lillahi və inna ilahi raciun deyərdik, min təəbbüdi. Yəni təəlluhi mənasının sözü, ilah sözünün mənası, yəni ibadət mənasında gətirirlər. Yəni o deməkdir ki, lə ilahi illallah sözünün mənası, faydasını buna gətirirəm ki, demək deyir ki, Allahdan başqa yaradan yoxdur. O deməkdir ki, Allahdan başqa ibadətə layiq haqq məbud yoxdur yəni. Bu keçmiş ərəblərdə də və həmçinin Quranda da ilah sözünün mənasıdır. Və Firon dedi ki, siz görəcəksiniz, onların oğlanlarını öldürəcəm, qadınlarını buraxacam. Və sonra Musa əleyhissalama dedilər ki, belə olacaq. Dedi ki, "Vəstəinu billahi vəsbiru." Allahdan yardım istəyin, səbirli ol. Və sonra dedi ki, həqiqətən yer Allahındır. İstədiyi qulunu miras qoyacaq, yerdə varis edəcək. Firon kimdir ki? Firon yerə sahib deyil ki, bu peyğəmbərin imanı idi. Necə ki, eyni sözü peyğəmbər sallallahu əleyhi və səlləmə demişlər. Demişlər ki, "İnnennəsə qad cəmə'u ləkum fəxşəvhum." Dedi ki, insanlar sizə qarşı yığışıb müharibə eləməsi qorxun onlardan. Allah təala ki, "Fəzədəhum imanən." Onların imanı qalxdı. Yəni Allah Resulü sallallahu əleyhi və səlləm imanı qalxdı. Və qalu hasbunallahu və ni'mal vəkil. Dedi ki, Allah bizə kifayətdir və nə gözəl vəkildir Allah, nə gözəl qoruyan. Və Musa əleyhissalam çıxdı. Qövmü ilə qaçdılar. Qaçanda təsəvvür edin ki, qoşun doların arxasınca. Və gəlirlər dənizə dirənirlər. Bilirsiniz bunu, hamı bilir bu qıssanı. Lakin orada bir faydaya, yəni sizə diqqət yönəldim. Deyirlər ki, ey Musa, innə ləmudrakun. Biz məhv olduq, bizə çatdılar. Bizi həlak edəcəklər. Deyəndə hamı onu deyir. Qövmündən hamı. Musa əleyhissalam deyir ki, kəllə. Xeyirdir. İnnə məyə Rabbi səyəhdi. Həqiqətən mənim Rəbbim məni hidayət edəcək. Burada məni hidayət edəcək. Və əsl iman odur. Sıxışanda
heç bir çıxış yolu tapılmayanda Allaha yönəlməkdir. Və Allah təala vəhy edir. Deyir ki, vur əsandan dənizə. Vurur, 12 dənə yol açılır orada. Və onlar təsəvvürün dağ kimi sulara baxa-baxa qupquru dənizin dibi ilə gedirdilər. Halbuki biz bilirik ki, su bir yerdə qalanda palçıq eləyir oranı. Yəni balot eləyir, bataqlıq eləyir. Amma qupquru yolla hər kəs, hər firqə, 12 firqə olurlar, 12 ailə olurlar, hərəsi oradan keçib gedirlər. Subhanallah, Allah təala onlara nə edir? Çıxış. Yəni burada murciyalara rəddiyə var. Murciyalar deyirlər ki, yəni əslində onların sözlərinin usulları deyil, lakin ləzmidir. Yəni onların sözündən çıxan sözdür. Deyirlər iman yəni bir şeydir. Artıb azalmır. Yəni bunların sözünə də çıxıb peyğəmbərlərlə başqa insanların imanı nədir? Eynidir. O ləzmidir onların sözü. Amma eynidirmi? Baxın qövmünün imanına, baxın Musa peyğəmbərin imanına. Açıq-aşkar rəddiyədir ki onlara. Görün Musa ilə salınca iman, həmin vaxtı imana ehtiyac oldu. Allah təala istəyirəm ki, bizi peyğəmbərlərin arxasınca gedən insanlardan eləsin. Muhammed sallallahu aleyhi ve sellem və sahabelərin yoluna gedənlərdən eləsin. Allah təala istəyirəm ki, bizi imanı öyrənib ona əməl etməyə müvəffəq eləsin. Və axiru da'vana ən elhamdülillahi rabbil aləmin. Subhanakallahumma hamdik. Əşhədu an la ilaha illa əntə. Əstəğfiruka və ətubu iləyk.